Gəncədə şəhidin həyat yoldaşı Əhmədova Dünya Asif qızı Ölçə TV-yə video görüntülü müraciət edib. Şəhidin həyat yoldaşı bildirib ki, dəfələrlə Gəncə icra hakimiyyətinə müraciət etməyimə baxmayaraq mənə heç bir yardım edilməyib. Və onu da bildirib ki, yardım edilməyəcəyi halda özümü prezident aparatı qarşısında yandıracağını deyib. Əhmədova Dünya Asif qızı Ölkə TV-yə göndərdiyi video görüntünü diqqətlə izləyin və paylaşın ki, hər kəs görsün. Görüntüləri çəkirəm. Bu evdə yaşayırıq. Yaşadığımız yerdə belə aralanıbdır. Bu iyun ayında olan çəkiliş, yağan yağışlarda belə olubdur. Mən bilmirəm hara müraciət edeyim. Dəqiqə başı gedirəm, icra hakimiyyətinin qabağında qalmışam. İki dənə evdə iki qrup əlilim, özüm ikinci qrupda əli. Bu körpə evdə uşaqlar var, balaca uşaqlar var. Bilmirəm hansını eləyim. Deyir, haq gedirəm ki, get mağa köməkli elə. Mağa deyir ki, get 300 manat sağa prezidentə qaytı verir şəhidlik pulu. Bu 300 manatla get həm ışığımı ödə, həm qazımı ödə, həm evinin pul nə vəsaiti var onu elə. Özüm də ikinci qrupda əliləm. Ayağım çox pis vəziyyətdə. Pastel xəstəsiyəm, şəkərli xəstəyəm, şəkərli diabet xəstəsiyəm. Bilmirəm nə eləyim, hansı yolu əl atıb. Uca o yerə qalıb ki, məni göndərdilər Bakıya. Get gidən Bakıya malicəni götür. Getdim Bakıda məni geri qaytardılar ki, get 1000 manat, hər ayağıma 1000 manat pul gətirginə, gəl sizi ayağınızdan operasiya eləyə. Mən də bilmirəm hansı yola qulluğa. O aldığım 300 manat təqaytı. Bilmirəm evə xərcləyim, evim uçan yerlərini düzəldim, yoxsa özümün canıma xərcləyim. Bilmirəm, nə iş görüm bilmirəm. Xahiş edirəm, biz məni dinləyənlərdən, mənə kömək əlini uzadın. Bilmirəm nə iş görüm. Axırda o yerə qalıb ki, gedəm icrada mı, prezident aparatında mı, haradasa da mən özümün növdə tökəm odlayam da o yerə qalıb. O əlin var idi, əlin. Onu kimi nəsə də eləyəm da, bu o yerə qalıbdır. Çatmışıq bu yerə. Evdə körpə uşaqlar var, uçur başımıza tökülür. Heç bir yer, get öz vəsaitinlə elə deyir. Mən nə qayrım, nə tər eləyim, bilmirəm, nə iş görüm bilmirəm, mənə yol göstərin. Xahiş edirəm. Ayağım da pis vəziyyətdədir. Baxın, görün nə gündədir, baxın. Bu ayaqla, bu ayaqla mən uşaqlarımı saxlamışam. Heç bir evladımın biri atasının üzünü görməyibdir. Mən bu ayaqlarla evladımı saxlamışam. Uca evim çökmək üzrədir. Budur mu Azərbaycanında, Gəncəsində şəhidin ailəsinə göstərilən qayğı? Mən bilmirəm hansı yola gedim, nə iş görüm bilmirəm. Xahiş edirəm, kömək əlinizi uzadın mənə. Çox sağ olun, sizə əvvəlcədən təşəkkür edirəm.